Avstraliya Sidneydəki dünya şöhrətli Bondi çimərliyində baş vermiş silahlı hücumun şokunu yaşayır. Hücum Yahudilərin Hanuka bayramını qeyd etdikləri vaxt baş verib. 10 yaşındakı bir uşaq da daxil olmaqla 15 nəfər həlak olub, onlarla insan isə yaralanıb. Rəsmilərin verdiyi məlumata görə hücumçular 50 yaşlı ata və onun 24 yaşlı oğlu kimi müəyyən edilib. Belə bir hücum dünyanın ən təhlükəsiz ölkələrindən biri sayılan Avstraliyada necə baş verə bilərdi? Əlimizdəki görüntülərə əsaslanaraq hadisələri dəqiqə-dəqiqə xatırlayaq. Yerli vaxtla 18:47. Polis Bondi çimərliyindən çoxsaylı atəş səsləri barədə məlumat alır. Yüzlərlə insanın çimərlikdən panikada qaçdığı, qışqıraraq sahil boyunca canlarını qurtarmaq istədikləri açıqca görünür. Hadisə isə Bondi çimərliyinin şimalında yerləşən Camper Parade adlanan ərazidə baş verib. Hər iki hücumçu bu piyada körpüsündən Hanuka tədbirinin keçirdiyi istiqamətə atəş açır. Bu video başladıqdan təxminən 30 saniyə sonra ağ şalvarlı terrorçu körpüdən ayrılaraq bu əraziyə doğru hərəkət edir. O, izdihama daha yaxın məsafədən atəş aça biləcəyi mövqeyə keçir. Videonun başlamasından 2 dəqiqə 50 saniyə sonra insanlıq adına unudulmayacaq bir an yaşanır. Bir mülki şəxs əlverişli anı gözləyərək hücumçuya müdaxilə edir. O, terrorçunun üzərinə qaçaraq onunla əlbəyaxa olur və silahını əlindən alaraq terrorçunu geri çəkilməyə məcbur edir. Bu anda körpüdəki ikinci terrorçunun atəş açmağa davam etdiyi görünür. 60 saniyə sonra o körpüyə qayıdır və fərqli silahla atəş açmağa başlayır. Bundan 30 saniyə sonra onun vurulduğu anı görürük. İkinci hücumçu qara şalvar geyinmiş. Təxminən 1 dəqiqə 50 saniyə ərzində hər iki istiqamətə atəş açmağa davam edir. Sonra o vurulur. Bu anda görünür ki, bir neçə nəfər, yəqin ki, ətrafda olanlar terrorçuların yanına yaxınlaşır. Sonra başqa bir güllə səsi eşidilir. Atəşin haradan açıldığı aydın deyil. Lakin görünür ki, atəşi yeni gələn şəxs açıb. Çəkiliş aparan şəxs, dayan, yox, dayan deyə qışqırdığı eşidilir. Kadrların başlamasından 7 dəqiqə yarım sonra isə polis körpüyə çatır. Onlar bir hücumçunun ölü, digərinin isə ağır yaralı vəziyyətdə tapırlar. Bəs hücumçuya müdaxilə edən şəxs kimdir? Bu şəxs 2 uşaq atası, tərəvəz satıcısı kimi çalışan Ahmet Ahmetdir. Hadisənin baş verdiyi New South Wales əyalətinin baş naziri Christmas onu xəstəxanada ziyarət edib və həqiqi qəhrəman adlandırıb. Ailəsinin verdiyi məlumata görə o əməliyyat olunub və müalicəsi davam etdirilir. Dünyanın ən təhlükəsiz ölkələrindən biri sayılan Avstraliyada nadir hallarda belə olsa bu cür silahlı hücumlara məruz qalır. 14 dekabr bazar günü baş verən bu hadisə 1996-cı ildən bəri Avstraliyada qeydə alınan ən böyük hücum olub. Həmin il Tasmaniya ştatında bir terrorçu 35 nəfəri qətlə yetirmişdi.